Prezident İlham Əliyev Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin hərbi qulluqçularının təltif edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən, döyüş əməliyyatlarında iştirak edərək şəxsi igidlik və şücaət nümayiş etdirmiş 5867 hərbi qulluqçu Qubadlının azad olunmasına görə, 10211 hərbi qulluqçu Cəbrayılın azad olunmasına görə, 3435 hərbi qulluqçu Zəngilanın azad olunmasına görə medalı ilə təltif olunub. Zəngilanın azad olunmasına görə medalı ilə təltif olunanlardan biri general-leytenant, biri general-mayor, 32-si isə polkovnikdir. Azərbaycan Respublikasının Xocavənd rayonunun işğaldan azad olunması uğrunda aparılmış döyüş əməliyyatlarında iştirak edərək şəxsi igidlik və şücaət nümayiş etdirmiş 11831 hərbi qulluqçu isə Xocavəndin azad olunmasına görə medalı ilə təltif olunub. Təltif olunanlardan biri general-leytenant, 3-ü general-mayor, 21-i isə polkovnikdir. Bundan əlavə 11365 hərbi qulluqçu Füzulinin azad olunmasına görə medalı ilə təltif olunub. Təltif edilənlərdən 3-ü general-leytenant, 2-si general-mayor, 32-si isə polkovnikdir.